Azərbaycanda ilk dəfə beşəm dünyaya gəlib. İyunun 12-si axşam saatlarında 29 yaşlı Lamiyə Mürşüdlü Bakı Sağlamlıq Mərkəzində doğum edib. Doğulan körpələrdən 4 oğlan, biri isə qızdır. Müvafiq olaraq oğlanlardan ikisinin çəkisi 1100 qram, biri 1000 qram, biri 845 qram, qız isə 1200 qram olub. Beşəm hamiləliyin 29-cu həftəsində həkim ginekoloqlar Öndər Tulumbacı və Emin Akverdiyevin nəzarəti altında dünyaya gəlib. Hazırda ana və uşaqların vəziyyəti normaldır. Lamiyə Mürşüdlünün sadəcə təzyiqi yuxarı olduğundan onunla söhbət edə bilmədiyi. Ancaq o və 5 övladı hazırda həkim nəzarəti altındadır və hər birinin vəziyyəti yaxşıdır. Xəstəxananın həkim kollektivi də bu xoş hadisəyə ev sahibliyi etdiyindən sevinir. Bu xəstəmizin 28 həftə 4 günə gəlib çatması və uşaqların beşəmlərimizin hər biri ayrı-ayrılıqda 1 kilodan yuxarı olması həqiqətən də bizim üçün də çox sevincli bir xəbər oldu. Xəbər gəldi ki, ağrılarımız var və biz şükürlər olsun ki, tez bir zamanda bütün ekiblə bərabər Bakı Sağlamlıq Mərkəzinin ekibi ilə bərabər xəstəmizi aldıq və 4 oğlumuz, bir qızımız dünyaya gəldi. Hal-hazırda xanımın da vəziyyəti yaxşıdır, Lamiyə xanımın. 2 saat reanimasiyadan sonra palataya keçirtmişik. Şükürlər olsun. Neonatoloq Gülər Nəcəfova isə müsahibəsində bildirir ki, əməliyyat çox uğurlu keçdi. Ana da, balaları da sağlamdır. Hal-hazırda histasiya yaşları 28 həftədir. Hal-hazırda vəziyyətləri histasiya yaşına uyğundur. Bizim reanimasiya şöbəmizdə müalicələrini davam etdirəcəklər. Mən çox ümid edirəm ki, onlar Azərbaycan xalqı üçün xeyirli bir övlad yetişəcəklər. Mürsəl Cəfarov isə dedi ki, 30 illik həkimlik tariximdə ilk dəfə idi ki, belə bir hadisəyə şahidlik edirdim. Həqiqətən də təəssüratlarım böyükdür. Kitablardan oxumuşdur ki, belə bir şey olur. Şükür ki, hər şey yaxşı qutarıb da. Sağ olsun cərrahlarımızı. Neçə vaxtdır bu uşağı izləyirlər, bu hamiləliyi izləyirlər daha doğrusu. Bir 10 gündən artıqdır xəstəxanamıza yerləşdirilib. Ginekoloq cərrah Emin Akverdiyev deyir ki, bu işin arxasında böyük bir komanda da yanır. Başda Öndər doktor olmaqla xəstəxana rəhbərliyi, Asman doktor, Elxan doktor, bütün xəstəxana çalışanları, əməliyyatxana çalışanları, hamının burada əməyi çox böyükdür. Onların əməyini vurgulamaq istəyirəm, onların əlinə sağlıq demək istəyirəm. Bundan sonra uşaqlarımıza əmanət elədiyimiz doktor Gilə xanımın əməyi böyük olacaq burada ki, o uşaqları sağ-salamat anasına, atasına təslim eləsinlər. Qeyd edək ki, bu hadisə Azərbaycanda ilk dəfədir ki, baş verir. Hazırda isə beşəmlərin müalicələri yeni doğulanların intensiv terapiyası bölməsində davam etdirilir.